Salam eləyəcəm. Üzlərinin tərəfində. Sırayla verir, bir-bir. Tamam, hər şey qaydasında. Gəl bura, qaqaş, gəl bura, tez ol. Gəl. Gəl, hala, gəl. Burada can var. Bunu, bu payı sizə Rusya verirəm. Sağ olun. Evet, gəlin götürün. Gəl. Gəl. Gəl, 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 gəl. Yaxşı gəl. Ver mənə. Sıqal, bir deyirsən. Yolun Buyurun. Sağ ol. Ya Allah. Gözü yırsın lan, gözü yırsın. Gözü yırsın. Sağ ol. Sağ ol. Sağ ol. Başka mahalleye.